İmişlidə ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza gecə saatlarında Hacı Qabul Bəhrəmtəpə Mincivan avtomobil yolunun 103-cü kilometrliyində İmişli rayonu Bəhrəmtəpə qəsəbəsindən keçən hissədə qeydə alınıb. İmişli rayon Çaxırlı kənd sakini Abbasov Dəyanət Allahverdi oğlunun idarə etdiyi VAZ-2106 markalı avtomobillə Beyləqan rayon sakini Mehdiyev Rauf Binnət oğlunun sürdüyü VAZ-2107 markalı minik maşını toqquşub. Qəza nəticəsində VAZ-2106-da olan sərnişin Cəbrayıl rayon sakini Vəliyev Tahir Cavadoğlu hadisə yerində ölüb. Hər iki sürücü və VAZ-2107-də olan sərnişin Məmmədov Eldar Zakiroğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar tibbi yardım göstərilməsi üçün xəstəxanaya yerləşdirilib. Hadisənin baş vermə səbəbləri ilə bağlı araşdırma aparılır.